Şəmkirdə xurma yığımı başa çatmaq üzrədir. Əvvəlki illərdə olduğu kimi bu ildə məhsulun bolluğu və alıcının çoxluğu bağ sahiblərini sevindirir. Yaxşı gəlir əldə edən fermerlər qarşıdakı illərdə yeni xurma bağları sala bilərlər. Bizim yaxşı xırnik bağımız var, 1.50 sot yerimiz var, yaxşı da məhsul verib. Bununla bağla qədər 1.200 yeşik xırnik vermişəm. Onlar tez satıb, ucuz satıb, mən 4 manata satmışam, biraz sağlayıb. 4 manatdan verdik, getdi, haradasa 4.800 pul almışıq. Şəmkirin aşağı Seyfəli kəndində tək Elman Mehdiyev deyil, digər bağ sahibləri də xurmanın məhsuldarlığından və qiymətindən razıdırlar. Fermerlərin sözlərinə görə ötən ilinə müqayisədə bu il məhsuldarlıq bir qədər də yüksəkdir və bolluq qiymətlərə mənfi təsir eləməyib. Yığımın ilk günlərində 1 kilogramı 30-35 qəpiyə satılan xurma hazırda bazarlarda alıcılara 40-45 qəpiyə təklif olunur. Bağ sahibləri isə bu qiyməti məqbul sayırlar. Xurmanın qiyməti sırf da oktyabr ayının 20-sinə qədər ucuz oldu, xalqı qanı eləmədi. Amma hal-hazırda bu dəqiqə xurmanın qiyməti kənddə 4 manata qalxıb. Ona görə də əkəni də qanı eləyir, maya ilə gəlir, bu iş adamlarını da qanı eləyir. Fermerlərin sözlərinə görə meyviyə yerli bazarlarda tələbat az olduğundan məhsul əsasən Rusiya və Ukraynaya ixrac edilir. Hazırda bağ sahiblərini narahat edən yeganə məqam yerlərdə xarici bazarla əlaqə yaradacaq müəssisələrin olmamasıdır. Gəlib behini verirlər, alırlar, düzdür. Belə, o haqda da elə çətini çəkmirik. Amma belə də bizi bir şirkətlə, kimlə, nə iləsə əlaqələndirilə bilsək, elə biləm, biraz da baha sata bilərik. Hazırda Şəmkir rayonunda təxminən 1700 hektar xurma bağı mövcuddur. Ötən il orta məhsuldarlıq 10 tona yaxın olub. Vəfa Şairova, Natiq Hüseyin, Ramin İmranoğlu, Şəmkir.